Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Allahım, mərhəmətin sayəsində sən onlarla mülayim rəftarla etdin. Əgər sən çobud və daş qəlbli olsaydın, onlar hökmən sənin ətrafından dağılışardılar. Sən onların günahından keç. Allahdan onların bağışlanmalarını dilə və görəcəyin işlər barədə onlarla məsləhət dəş. Qəti qərarə gəldikdə isə Allah'a təvəkkül et. Həqiqətən Allah təvəkkül edənləri sevir. O kəslər çünki Rəbbinin dəvətini qəbul edir. Namaz qılır. İşləri barədə öz aralarında məsləhətləşir. Onlara verdiyimiz ruzudan Allah yolunda xərcləyirlər.